Realdasız. Hazırda biz Zəngilanın Cahangirbəyli kəndindəyik və Zəngilanda ağac əkmə aksiyası keçirilir və bu aksiya çərçivəsində Cahangirbəyli kəndində 1111 ağacın əkilməsi nəzərdə tutulub. Qeyd edim ki, Zəngilanda çinar, göyüz, şam və hətta meyvə ağaclarının əkilməsi də nəzərdə tutulub. Qeyd edim ki, bu aksiya gələcəyə nəfəs ol aksiyası çərçivəsində həyata keçirilir və bu aksiya zamanı Türkiyədə təşkil olunur bu aksiya və Azərbaycan qardaş ölkəyə öz dəstəyini verir. Belə ki, hər Türkiye 252 milyon ağacın əkilməsi layihəsini həyata keçirir və Azərbaycan da bu layihəyə öz töhfəsini verir və hazırda biz Zəngilanda ağac əkmə aksiyasının keçirildiyinin şahidi oluruq və burada çoxlu sayda ağaclar əkilir və ağac əkmə aksiyası ölkə ərazisində əhatə edəcək və bütün ölkə üzrə 111 min ağacın əkilməsi nəzərdə tutulub. Qeyd edim ki, bu aksiya ilə bağlı daha ətraflı məlumatı bizə Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdovs Əliyev bizə ətraflı məlumat verəcək. Hazırda müəllim özü də ağac əkir. Xoş gördük Firdovs müəllim. Həmişə xoş günlərinizdə görüşək. Baxın, ağac əkmə aksiyası keçirilir. Bu layihənin önəmi, əhəmiyyəti nədən ibarətdir? Bu barədə istəyərdim danışaq. İlk öncə bu müqəddəs torpaqlardır. Bizə qaytaran cənab Ali Baş Komandanımız olmaqla Müzəffər Ali Baş Komandanımız, rəşadətli ordumuz, qazilərimiz və dünyasını dəyişən o şəhid balaların ruhu qarşısında hər birimiz baş əyirik bir daha. Bu torpaqlar müqəddəs torpaqlar. Tamamilə düz qeyd elədik. Türkiyədə keçilən böyük bir aksiyaya biz Azərbaycanla təbii ki, kənarda dura bilmərik. Və Türkiyədə bu günləri ayın 11-də, noyabr ayı 11-də möhtəşəm bir tədbir keçirilir. Dünyanın müxtəlif ölkələrindən Türkiyəni sevən, Türkiyəyə dost olan ölkələr qoşulur. Bu gələcəyə nəfəs ol adı altında keçirilən, deviz altında keçirilən bu tədbir doğrudan möhtəşəm bir tədbirdir. Mən deyərdim ki, bəşəriyyətin gələcəyinə xidmət edən böyük bir tədbirdir. Yəni biz bu ağacları bu müqəddəs torpaqlarda əkməklə, inşallah Allahın köməkliyi ilə bütün dünyaya bir sübut edəcəyik bu torpaqların sahibi bizik. Bu yer təsadüfi seçilmir. Siz bilirsiniz, bu vandallar 30 il ərzində bu bölgəyə ekosit yaşatdılar. İlkin hesablamalar göstərir ki, 60 min hektara yaxın bizim meşə fondumuz məhv olmuşdur. Biz bu ağacları burada əkməklə bir daha dünyaya bəyan edirik ki, bu torpaqların sahibləri bizlərik. Siz bayaq qeyd elədiniz, burada xan çinarı, bax, indi əkdiyimiz bu xan çinardır. Xan çinarı hansı ki, Bəsitsayid Dövlət Təbiət Qoruğu vardı. Dünyada analog olmayan qoruq idi. 1500-1800 yaşı olan ağaclar onları məhv etdilər. Amma biz isə bu ağacları bərpa edirik, gələcək nəsillərə ərməğan edirik. Və bu bayaq qeyd dediniz, Türkiyədə nəzərdə tutulub hər bir adama 3 ağacın əkilməsi, orada 252 milyona qədər ağac deməkdir. Və nəzərə alsaq ki, siz bilirsiniz, Türkiyədə bu günləri əfsuslar olsun ki, ürək ağrıdıcı da olsa bu hadisə baş verdi, meşə yanğınları oldu. Həmin o meşə yanğınlarının, yanğın olan ərazilərdə meşələrin bərpası istiqamətində də bunun çox önəmli bir rolu vardır. Siz bilirsiniz, o yanğın olan zaman ilk səs verən ölkələrdən biri də Azərbaycan idi. Təbii ki, Azərbaycan bir dost, qardaş ölkə elə də olmalıdır. Cənab Prezidentimizin tapşırığı ilə ilk Azərbaycanlı, ilk hadisə baş verən gündən bizim əməkdaşlar oradaydı. Bütün helikopterlər, deyək ki, təyyarələr, bütün hər tərəfli biz dəstək oldu. Və bu gündə Azərbaycandan böyük bir nümayəndə heyəti, Ekologiya Təbii Sərvətlər Nazirinin rəhbərliyi Türkiyədədirlər. Bax, bizimlə paralel, onlar da bu ağacları orada əkirlər. Və biz də bütövcədə Respublika üzrə 111 min ağacın əkilməsini nəzərdə tutulur. Qısa bir vaxtda biz bu aksiyanı həyata keçirəcəyik. Ümumiyyətlə, nəzərinizə çatdırım ki, il başlayandan biz Yaşıl Marafon aksiyasını keçirmişik. Eyni zamanda möhtərəm prezidentimizin, cənab Ali Başkomandanın 44 günlük zəfərimizin necə deyərlər, əlaməti olaraq 44 min ağac əkdik bir gündə, 2 gün bundan öncə. Bu tədbirdə təbii ki, həmin o silsilə tədbirlərdən biridir. Çox sağ olun ətraflı məlumat üçün. Bəli, qeyd edim ki, erməni vandalları bizim buradakı meşə masivimizə çox böyük ziyan vurmuşlar, amma bu günləri Azərbaycan öz təbiətinə, öz töhfəsini verir, ağaclar əkilir. Qeyd olunduğu kimi, Türkiyədə olan bizim nümayəndə heyəti orada ağac əkmə aksiyasında iştirak edir. Burada isə biz Türk vətəndaşlarının böyük sevgi ilə ağac əkmə aksiyasında iştirak etdiyini görürük və qısa olaraq onların fikrini də almaq istəyəcəm. Salam, xoş gördük. Azərbaycanda ağac əkirsiniz, bu kampaniyada iştirak edirsiniz. Nə deyə bilərsiniz bu aksiya ilə bağlı? Təşəkkür edirəm. Ya bu Geleceğe Nefes Ol programına katılmak istedik. Biz Türkiye'den geldik. Burada yol, tren yolu ve otoyol yapıyoruz. Ülkenizin topraklarını geri aldık. Fakat ormanların geri alınması lazım.
hem tikinti için çalışıyoruz hem ağaçlar için çalışıyoruz. Çok sağ olun, teşekkür ederim. Kısa olarak sizin de fikrinizi alak. Teşekkürler. Biz de burada çalışıyoruz. Bizim de bir katkımız olsun. Milletin geleceğine bir ağaç dikelim, burada yeşersin. Ormanları kazandıralım diye biz de elimizden geldiği kadar zaten desteğinizi gösteriyoruz. Evet, desteğimizi gösteriyoruz. Çok sağ olun, teşekkür ederiz. Böyle Azerbaycan ve Türkiye kardeşliği burada da öz sözünü deyir. Böyle Zengilan'dan bu yağmurlu havada bizim çatdıracağımız haberler helalik bundan ibaret idi. Realda kalın.